Salam uşaqlar, xoş gördük sizi. Mən Daşqın müəllim, bugün sizinlə Güvən Nəşriyyat test kitabından, 11-ci sinif test kitabından loqaritmiyə aid mövzunu öyrənəcəyik. Deməli uşaqlar, tutaq ki, bizə y bərabərdir a üstü x funksiyası verilmişdir. Bu nədir? Üstlü funksiyadır. Üstlü funksiya. Bax bunu y bərabərdir x üstü a ilə qarışdırmayın uşaqlar. Və burada x dəyişən də a isə hər hansı bir ədəddir. X üstü a funksiyası qüvvət funksiyasıdır. Qüvvət. Ancaq a üstü x isə üstlü funksiyadır. Məsələn, bir var ki 2 üstü 2, bir də var ki x üstü 2. Yəni x kvadratı. X kvadratı qüvvətdir, daha düzdür, dərəcəsi 2-dir. Amma 2 üstü x isə üstlü funksiyadır. Yəni üstü dəyişəndir. Əgər funksiyanın dərəcəsi dəyişəndən ibarətdirsə, yəni x bunun dərəcəsindədirsə, onda bu olacaq üstlü funksiya. Məsələn, burada dərəcəsi x deyil, da, yəni dəyişən deyil. Bu üstlü funksiya sayılmır, yəni. Bunlar qarşı salmayın uşaqlar. Biz üstlü funksiyaya baxaq indi. Tutaq ki, bizə y bərabərdir a üstü x funksiyası verilmişdir. Y bərabərdir a üstü x üstlü funksiyada şərt qoyulur ki, əsas həmişə, yəni a həmişə 0-dan böyük olmalıdır və 1-ə bərabər olmalı deyil. Yəni, 1 üstü x ifadəsinin mənası yoxdur. Və yaxud da ki, 0 üstü x ifadəsinin mənası yoxdur. Və yaxud da ki, mənfi 2 üstündə x ifadəsinin mənası yoxdur. Bunların mənası yoxdur uşaqlar. Ona görə də a 0-dan böyük olmalıdır və 1-ə bərabər olmalı deyil. Yəni, A-nın qiymətlər oblastı 0-dan 1-ə qədər, 1-dən də müsbət sonsuza qədər olacaq. Bu zaman A müsbət ədədlər olduğuna görə A-nın üstündə nə olursa olsun müsbət olacaq. Və bunun qiymətlər oblastı da deməli Y daxildir. Deməli, A 0-la 1 arasında 1-dən müsbət sonsuzluqdadır. Elə deyə. Y-də uşaqlar 0-dan müsbət sonsuza qədər olacaq. Çünki A müsbət ədəddir. Şərtə görə müsbət ədəddir. X nə olur olsun, müsbət ədədin üstündə nə olur olsun, Y-də həmişə müsbət olacaq. Həmişə müsbət olacaq və Y özü də 0 ala bilməyəcək. Çünki A müsbətdirsə, hər hansı bir müsbət ədədin üstündə nə olur olsun, bu ifadənin cavabı 0 eləməyəcək. Məsələn, A üstü 0 1 eləyir. A üstü 1 ilə A eləyir. A üstü 2 A-nın kvadratı eləyir və s. Yəni, 0 almır bu heç bir halda. Ona görə də bu da 0 alınmayacaq. Yəni, açıq mərtəzə qoyulacaq burada. Y 0-la müsbət sonsuzluq arasındadır. X-ə də şərt qoyulur, amma X-ə belə şərt qoyulur ki, X bütün qiymətləri ala bilər. X bütün qiymətləri ala bilər burada. Beləliklə də, bax, bu şərtlər daxilində Y bərabərdir A üstü X funksiyasına üstlü funksiya deyilir uşaqlar. Üstlü funksiya deyilir. İndi bu üstlü funksiyanın qrafikini öyrənək. Bu üstlü funksiyanın qrafikini öyrənək. Bax, Y bərabərdir, məsələn, 2 üstü X verilir tutaq ki. Burada əsas, yəni 2, 1-dən böyükdür. A 1-dən böyükdürsə əgər, onda bu olacaq artan funksiya. A artan funksiya. Tutaq ki, bizə Y bərabərdir, 2-də 1 üstündə X verilir. Görürsünüz, əsas 1-dən kiçikdir, yəni A 1-dən kiçikdir. Onda bu olacaq azalan funksiya. Azalan funksiya. Artan funksiyanın qrafiki ordinat oxunu kəsən əyridir, amma bir nöqtəsində kəsib, bax, belə gedəcək, bax. Artacaq. Görürsünüz, artır. Azalan funksiyanı qrafiki, yəni də o da ordinat oxunu bir nöqtəsində kəsir, amma bu dəfə bu azalacaq. Bax, belə olacaq. Görürsünüz, üstlü funksiyanın qrafiki ordinat oxunu bir nöqtəsində kəsən əyridir. Bu əyri əsas 1-dən böyük olanda, yəni funksiya artan olanda bu əyri də yuxarı qalxır, artır. Funksiya azalan olanda isə aşağı düşür, azalır. İndi bu funksiya uşaqlar
nə tək funksiya deyil, nə də cüt funksiya deyil. Çünki cüt funksiyanın qrafiki ordinat oxuna görə simmetrikdir. Tək funksiyanın qrafiki də koordinat başlarına görə simmetrikdir. Amma bu funksiya heç bir şeyə görə simmetrik deyil. Ona görə də bu üstü funksiya nə tək deyil, nə də cüt deyil. Nə təkdir, nə də cütdür. Uşqa yenə də zaryatkası qutardı. Nə təkdir, nə də cütdür. Həmçinin üstlü funksiya dövrü funksiya deyil. Çünki bu funksiyanın dövrü yoxdur. Təkrarlanmır. Bu iki dənə xassəsini də biz burada qeyd eləməli idi. Sonra üstlü funksiya haqqında məncə hər şey dedi. İndi gəldi uşaqlar loqaritmik funksiyaya. Loqaritmik funksiya da üstlü funksiyadan alınır. Üstlü funksiyanın tərsidir, belə deyək də. Tutaq ki, bizə yenə də y bərabərdir a üstündə x funksiyası verilib. Hər tərəfi a əsasdan loqarifmliyə. A əsasdan y bərabərdir loqarifm. A əsasdan a üstü x. Bu da a-lar gedir, x qalır. Yəni, bu x-i tapmaq üçün daxil edilən anlayışdır loqarifmik funksiya anlayışı. Y bərabərdir a üstü x tənliyində x-i tapmaq üçün daxil edilən bir anlayışdır. Deməli, x olacaq, loqarifm a əsasdan b. A əsasdan y. Yəni, a üstü x əgər y-ə bərabərdirsə, x-də loqarifm a əsasdan y-ə bərabər olacaq. A əsasdan y-ə bərabər olacaq. A əsasdan y. A çəkir y-ın altına. A y-ın altına çəkir. A əsasdan y. Burada a əsasdır, loqarifmin əsasıdır. Y isə loqarifmin altıdır. Loqarifmin 6. A əsasdır y-də uşaqlar, loqarifmin 6-dır. İndi bu loqarifmi biləndən sonra burdakı şərtlərə də baxaq. Bax, burdakı a bayaqçı a-dır. Yəni a 0-dan böyükdür və 1-ə bərabər deyil. 0-dan böyükdür və 1-ə bərabər deyil. Bayaq da var idi o. Harada idi? Baxın uşaqlar. A. Və bu A, əsasdakı A, 0-dan böyükdür, 1-ə bərabər deyil. Yəni, üstlü funksiyada da A əsasda yerləşir və bu 0-dan böyükdür, 1-ə bərabər deyil. Loqarifmik funksiyada da A əsasdadır və həmin A 0-dan böyükdür, 1-ə bərabər deyil. 1-ə bərabər deyil. Bu funksiyanın, deməli, bu funksiyanın qiymətlər obrazıdır. Məsələn, tutaq ki, bizə indi daha buradan başlayaq loqarifmiyə. Y bərabər loqarifm A əsasdan X verilib tutaq ki. A-nı bildi. A 0-dan böyükdür, 1-ə bərabər deyil. Bəs X hansı şərti ödəyir? X həmişə müsbət olmalıdır uşaqla. X 0-dan müsbət sonsuzluğa qədər qiymətlər alır. Y isə mənfi sonsuzluqdan müsbət sonsuzluğa bütün qiymətləri alır. Loqarifmik funksiyanın üstlü funksiya bir-birinə tərs olduğuna görə, tərs funksiyalar olduğuna görə, onların tərin oblastından qiymətlər oblastı bir-birinin yerini dəyişəcək. Bax, üstlü funksiyada. Görürsünüz, x, mənfi sonsuzluqdan müsbət sonsuzluğa qədər qiymətlər alır. Loqarifmik funksiyada isə y, mənfi sonsuzluqdan müsbət sonsuzluğa qiymətlər alır. Üstlü funksiyada y, 0-dan müsbət sonsuzluğa yönəlir, amma loqarifmik funksiyada x, 0-dan müsbət sonsuzluğa yönəlir. Yəni, üstlü və loqarifmik funksiyada qiymətlər çoxundan tərin oblastı öz yerini dəyişir. Əsas isə hər ikisində olduğu kimi qalır. Bu da o deməkdir ki, loqarifmik funksiyanın üstlü funksiya bir-birinin tərsidir. Elə bunun tərsi olmaqları, deməli, bunların qrafikindən də görünür, qrafikindən də aydın görünür. Belə ki, əgər üstlü funksiyada olduğu kimi, əgər A 0 ilə 1 arasında olarsa, yəni 1-dən kiçik olarsa, onda loqarifm A əsasdan x azalan funksiyadır. Əgər A 1-dən böyük olarsa, onda loqarifm A əsasdan x artan funksiyadır. Üstlü funksiyada belə idi, daha düzdür. Baxın, üstlü funksiyada demişdim ki, əgər A 1-dən böyüksə funksiya artandır, A 1-dən kiçikdə funksiya azalandır. Burada da elə A 1-dən kiçiksə azalan, 1-dən böyüksə artandır. Bəs bunun qrafiki necə olacaq? Qrafik belə olacaq, bəyə uşaqlar. Deməli, loqarifm tutaq ki, 2-də 1 əsasdan x verilir.
Y bərabər loqarifm 2 də 1 əsasından 2. Görürsünüz, əsas 1-dən kiçikdir. Bu azalan olacaq. Azalan funksiya apsis oxunu bir nöqtəsində kəsib aşağıya yönələn funksiyadır. Bax, belə. Apsis oxunu bir nöqtəsində kəsir. Artan funksiyada da əsas 1-dən böyükdür. Bu da apsis oxunu bir nöqtəsində kəsəcək. Amma bu yuxarı yönələcək. Bax, belə. Deməli, indi gəlin üstlü funksiyanın qrafikinlə bunu tutuşduraq. Baxın üstlü funksiyanın qrafikinə necə eləyək ki bunu tutuşdura bilək. Gəlin bunu biraz yuxarı sürüşdürək bu vərəqi. Bu vərəqi də bura qoyaq. Aha. Baxın uşaqlar, görürsünüz. Bax, üstlü funksiya ordinat oxunu kəsən əyridir. Loqarifmi funksiya isə apsis oxunu kəsən əyridir. Üstlü funksiya da ordinat oxunu bir nöqtəsində kəsir. Loqarifmi funksiyada apsis oxunu bir nöqtəsində kəsir. Və üstlü funksiyada A1-dən böyük olanda artır, A1-dən kiçik olanda azalır. Loqarifmi funksiyada A1-dən kiçik olanda azalır, A1-dən böyük olanda isə artır. Amma qrafiklərə baxın, biri ordinat oxunu kəsir, biri apsis oxunu kəsməyə onu göstərir ki, bunlar bir-birinin ters funksiyalarıdır. Ters funksiyalarıdır. İndi uşaqlar, bunları bildik, bunların xasiyyətlərini bildik. İndi keçək loqarifmin düsturlarına. Gəlin, loqarifmin düsturlarına yazıq. Loqarifmin düsturlarını yazmaq üçün əvvəlcə işarələmələrə fikir verək. İşarələmələr. İşarələmələr. Aha, işarələmələr. Əvvəlcə ona fikir verək. Birincisi, loqarifm A əsasdan bir, yox, belə deyək, loqarifm çalışdım. Loqarifm 10 əsasdan 2 uşaqlar. Bu 10 əsas LG deməkdir. Bu sadəcə bir işarələmədir. Yəni düstur deyil. Yəni 10 əsasın yerinə sadəlik olsun deyə onu yazmırlar. Hər dəfə LG yazırlar. Və salam. Loqarifm Y əsasdan 2 isə ln 2 deməkdir. Burada da Y yazmırlar, ln yazırlar. Y ilə ondan başqa nə olsa başqa bir ədəd olanda da onu götürüb yazırlar. Loqarifm məsələn 5 əsasdan 2 yazırlar 5-i. Amma Y ilə 10 olanda bunlar yazmırlar. LN və LG yazırlar. Bunlar işarələmələrdir. İşarələmələrdir. Belə deyək. Söz dilimə yatmır. Nəsə. İndi gəldik uşaqlar. Ən sadədən başlayaraq mürəkkəbə doğru bütün düsturları yazın. Yazaq. Birinci. Birinci düstur. Loqarifm. A əsasdan 1 bərabərdir 0. Burada 1 olanda cavab 0 olacaq. Amma loqarifm A əsasdan A bərabərdir 1 olacaq. Sonra ikinci düstur. Loqarifm A əsasdan 2. Üstəcə loqarifm A əsasdan Y bərabərdir. Əsaslar eynidir. Görürsünüz, əsaslar eyni olanda eyni əsas loqarifmləri toplayarkən əsas olduğu kimi qalır. Altındakı ifadələr bir-birinə vurulur. Çıxanda da bölünür. Bax, çıxanda da altındakı ifadələri bir-birinə böləcəyik. Sonra üçüncü. Loqarifm A üstündə N əsasdan 2. A'nın üstündə olarkən N qabağa tərsinə keçəcək. N-də 1 kimi keçəcək. Amma X-in üstündə olarkən qabağa olduğu kimi keçəcək. Dördüncüsü. Amma hər ikisində tutaq ki, hər ikisində var. Loqarifm A üstü N, X üstü M. N qabağa N-də 1 kimi keçir, M isə olduğu kimi keçir və belə bir ifadə alınır. N-də N, loqarifm A-dan 2. Və gəldik dördüncü düstura. Loqarifm A-dan B bərabərdir. 1 bölünsün loqarifm B-dən A. Bunların yerini dəyişəndə, A-dan B-nin yerini dəyişəndə bir-birinə tərs olan ədədlər alınır. Beşincisi, başqa bir əsası keçmək. Loqarifm, məsələn, A-dan B-ni S əsası keçmək istəyirəm, məsələn. Loqarifm S əsasdan B bölünsün, loqarifm S əsasdan A. Bax, buna başqa bir əsası keçmək istəyirəm. Məsələn, loqarifm 5-dən 4. 3 əsası keçmək istəyirəm. Loqarifm 3 əsasdan 4 böl, loqarifm 3 əsasdan 5. Yuxarıdakı ədəd yuxarıda qalır, aşağıdakı ədəd aşağıda qalır. Belə yadda saxlayayım. Bu, başqa əsasa keçməkdir. Bu, tərsinə yerlərini dəyişib tərs funksiyanın, tərs ədədini yazmaqdır. Sonra
Nə qaldı ayrı? Düsturlardan ayrı nə qaldı? Nə qaldı? Zəncirvari hasil qaldı. Bir dəqiqə uşaqlar. Zəncirvari hasil qaldı. Gəlin bunu belə qoyaq bura. Altıncı. Deməli, loqarifm A əsasdan B. Vurulsun loqarifm B əsasdan C. Vurulsun loqarifm C əsasdan D. Zəncirvari gəlir. Görürsünüz, A'dan B, B'dən C, C'dən D. Bu elə A'dan D deməkdir. Loqarifm A'dan D deməkdir. Yedincisi. A üstünə loqarifm A əsasdan B. Bunlar gedir, qalır B. Səkizinci düstur. A üstünə loqarifm B əsasdan C. Uşaqlar, bax, üstün, A'nın üstünə loqarifm olduqda A'la loqarifmin altındakı ifadənin yerini dəyişmək olur. Yəni, belə yazmaq olur. C üstündə loqarifm B əsasdan A. Məsələn, 5 üstündə loqarifm 4 əsasdan 3. 3 ilə 5-in yerini dəyişirik, əsas olduğu kimi qalır. 3 üstündə loqarifm 4 əsasdan 5. Bunlar bir-birinə bərabər olurlar. Sonra, nə qaldı? Və 9-cu düstur. A üstündə köç altında loqarifm A əsasdan B. Bərabərdir B üstündə köç altında loqarifm B əsasdan A. Bax, burada da uşaqlar görsünüz. A, A, B. Bu A'nın A eynidir. B burada loqarifmin altındakı ifadədir. Burada B, B eynidir. A loqarifmin altındakı ifadədir. Məsələn, 2 üstündə köç altında loqarifm 2 əsasdan 3. Bərabərdir 3 üstündə köç altında loqarifm 3 əsasdan 2. Bunlar bir-birinə bərabər olacaq. Daha bu misallarda bunun kvadratına yüz salması var. Məsələn, loqarifm A əsasdan B'nin kvadratı belə bir ifadə var. Uşaqlar, bu üstündəki 2 kvadrat daha, yəni bu loqarifmin dərəcəsidir. Məsələn, altında bax belə bir şey deyim də, loqarifm 2 əsasdan 3 üstündə 2. Uşaqları çaşdırmaq üçün 2-ni burada yuxarıda da 2 verilir, aşağıda da 2. Və bu aşağıdakı 2 bunun əsasıdır. 2 əsasdan 3. Yuxarıdakı 2 isə bunun dərəcəsidir. Yəni, loqarifm 2-dən 3-ü 2 dəfə bir-birinə vurmaqdır. Bu üstündəki 2, bu deməkdir, bax. 2-dən 3, üstündə 2. Loqarifm A-dan B üstündə 2 deməkdir. 2 dəfə öz-özünə hasili deməkdir bu. Loqarifmə aid düsturları da uşaqlar öyrəndi. Daha bizdə nə qaldı ki, ayrı heç nə qalmır. Bundan sonra uşaqlar biz növbəti videoda bunun tənliklərini, yəni belə deyək, testlərini həll eləyəcəyik, testlərini həll eləyəcəyik. Vəssalam. Sağ olun uşaqlar. Kanalıma abunə olmağı və like etməyi unutmayın. Abunə olmağı və like etməyi unutmayın. Sağ olun uşaqlar, gələn görüşlərə də.